Sevgilim Seyra Çıxan, burada gəlik baharım. Sevgilim Seyra Çıxan, burada gəlik baharım. Gülasın qalbimizin ən şirin arzularım. Gülasın qalbimizin ən şirin arzularım. Aradığın arzularım her zaman qalaba. Danışan dil dodağım taşaman qalaba. Karabağ'tan Karabağ, ana yurdum. Aradır arzularım her zaman Karabağ. Tanışan dil dolarım, karşaman Karabağ. Karabağ'tan Karabağ, ana yurdum. Ben de Kozağlı'da bir evet. Ne görsen? Kozağlı. Ahmet de Kozağlı. Bir de bak oğlum şeyine. Ha. Türmədir qaqa. Bax sizin evin yanındayam. Şakir sizin evin yanındayam qaqa. Bax çəkirəm. Yəqin ki bu evlər tanış gələr sağ. Bax türmədir burdan. Qonşuna bir balkon var ora gəldim. Ev. Göyçay bir nəsə var. Burada yazılıq səsi. Bax bu ev. Gör sağ tanış gəlir bu ev. İndi sizin evə gedirəm də. Yəni sizin evi bax düz böyürdü də. Tapdım evi qaqa. Bura bilmirəm də. Şimdə bax bu da sizin ev bax görsən. Demişdim ki gəlib tapacağam. Bax həmin o qapıda qaldı. Görsən o. Bir çəki göndərdi. Ha bax o flora gedin. Deməli görüm keçə biləcəmsə. Bax bu da aşağı düşmə. Bax bu da ki, cənədə. Bax. Yadımdadır, əlinin toyu olan yer qaqa. Bax buradan balaca qapı vardı. Keçdik ora. O deyirdim ki, qoz ağacı. Bax bu da sizin ev qaqa. Görsən. Hə, bax bax bu. Buradan da üzə aşağı düşürdü. Bax bu da həmin o əlinin toyu olan yer. Hı, görsən qaqa. Bax bu da bu. Belə deyil, qoz ağacı da bu. Hə. Bura məhəlləmizin arxasıdır. Bura elə bir... başlar. Tox müəllim gilin evi, Niyaz müəllim gilin evi. Bura Əhməd Vaqif Cətarov gilin evidir. Bura Deyziyyatlı müəllim gilin evidir. Üstəki bizimdir, Noruz müəllimdir. Bu da Asif Həmi gilin evidir. Baba, baba. Dayandığımız baba yerdə, baba burada tonqal qalıyırdıq. Baba gördüğün betonla var ya, betonla düzelmiş hasar. Bizim vaxtımızda bize çok büyük görsənirdi bu. Baba bu padvalda, bu padvalda kalmışıq. Atışma zadı olanda bak bu padvallarda kalırdıq. Ay ay ay. Çok ayına girme. Kimisi sklad idi, kimisi zibil xana. Gəlirsən. Hə, sklad kim işlədi filan? Bu torbayla o qədər durmaşmış qaçıraydı. Uşaqlı xatırlar.
Allah Xasay dayı rəhmət eləsin, Azam amam, xalama rəhmət eləsin. Narın qapılardır bu, Xasay xalam deyil. Bu da Arım dağaçları. Amut. Daş Arımut. Bu zoğal ağacıdır. Bu da Xasay dayının arı yeşikləri falan. Qoz ağacın böyüklüyünə bax. Bu ağacın bəlkə də 100 yaşı var. Ona bax. Məhlənin ayağında. Şakir halal elə. Armutunuzu yeyirəm. Çox dadlı armut da. Bal da elə bilsən. Köhnə yeşikdir, özdə bu o vaxtdan bekir qalma yeşikdir o. Bekir vaxtdan qalmadır, çünki təzə olsa bilinərdir. Daha da bağlı zatları qalıqdır. Bekir bir bak 100% xasaydan yeşiklərdir bunlar. O vaxtdan mən qalmadır. Bal, üstündə də bal var. İçinde bal varmış. Burası kalıp, harlat, kuruyuk. Bu armuttan biraz yığım aparım derim Şakir'e. Öz kapıların armududur.